bir de gülüşünə qonaq etməli. Özündən gözəldir gülüşün sənin. Dünya gözəli də olsan, yaxşı bil, özündən gözəldir gülüşün sənin. Bir gün uzaq düşsəm ana torpaqdan, onu soruşaram güldən, budaqdan. Mənə soğqat göndər onu uzaqdan. Özündən gözəldir gülüşün sənin. Alıb bəbəyimdə onu saxlaram, eşqi ilə yanaram, yanıb çağlaram. Sən gülsən, sevinib mən də ağlaram. Özündən gözəldir gülüşün sənin. O gülüş, o sevgi qalıb mı səndə? Şəkil gülüşünü öpürəm mən də.